Yol polisində bahalı nömrələri kim satır? Hər zaman gündəm olan mövzuya bu dəfə polis polkovniki Kamran Əliyev cavab verib. Adından da görünür ki, bu məhz dövlət qeydiyyatı nişanıdır və o heç bir halda digər şəxslər tərəfindən bir-birinə satıla bilməz. Bunu Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polis İdarəsinin Yol Patrol Xidməti Şöbəsinin rəisi Kamran Əliyev deyib. O qeyd edib ki, artıq 8 ilə yaxındır ki, dövlət rüsumu haqqında qanuna edilmiş dəyişikliyə əsasən nömrələrdə əks olunmuş rəqəmlərin və ya hərflərin kombinasiyasına görə dövlət qeydiyyat nişanlarının satışı həyata keçirilir. Bu da rəqəmlərin, hərflərin kombinasiyasından asılı olaraq 500-2500 manat arasında dəyişir. O ki, qaldı bir çox portallarda, avtomobil alqı-satqısı ilə məşğul olan saytlarda müxtəlif dövlət qeydiyyat nişanlarının astronomik qiymətlərə satışının həyata keçirilməsinə bu sadəcə diqqət çəkmək üçündür. Orada elə nömrələr elə qiymətə qoyulur ki, həmin nömrə neçə müddətdir qalıb bizdə, heç 500 manat rüsum ödəyib alan yoxdur. Amma həmin 500 manatlıq nömrəni onlar 5, 10, 12 min manata satışa qoyublar. Biz vaxtı ilə bu elanlarla bağlı araşdırma da aparmışıq. O nömrələrin əksəriyyətinin sahibinin onun satışından xəbəri də yoxdur. Biz həmin nömrələr təhkim olunmuş nəqliyyat vasitəsinin sahibi ilə əlaqə saxlamışıq. Deyib ki, mənim məlumatım yoxdur. Bəziləri isə deyir ki, bir neçə il əvvəl maşını satmaq istəmişəm qiyməti ilə maraqlanıblar, amma indi maşını yox, nömrəsini satışa çıxarıblar. Bu gün hamı başa düşməlidir ki, əgər nömrə mənim avtomobilimə təhkim olunub, mən yalnız avtomobilimi bu nömrə ilə sata bilərəm deyə Kamran Əliyev bildirib.